Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmaq için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. 18 martda dünyada və ölkəmizdə hansı önəmli hadisələr baş verib, bizi izləsəz biləcəksiniz. 18 mart dünyada və ölkəmizdə olan ən yadda qalan hadisələri təqdim edirik. Mart ayının 18-də yalnız Türkiyə deyil, dünya hərb tarixinə ən böyük döyüşlərdən biri kimi daxil olan Çanakkala Savaşının 105 ili tamam olur. 1914-cü il noyabr ayının 3-də başlayan savaş, 1915-ci il 18 mart tarixində Mustafa Kemal Paşa Atatürk'ün və onun komandanlıq etdiyi ordunun zəfəri ilə nəticələndi. Bu savaşda Təbriz, Ərdəbil, Dərbənd, Bakı və Azərbaycanın bir sıra şəhər və kəndlərindən 3000-dən çox insan iştirak edib. 1949-cu ilin bugünü NATO quruldu. NATO 1949-cu ildə Vaşinqton müqaviləsinin imzalanması ilə təşkil edilmiş hökumətlərarası müdafiə təşkilatıdır. Hazırda NATO'nun Şimali Amerikadan 2, Avropadan 26 üzv dövləti var. NATO'nun qurulduğu ilk gündən əsas məqsədi kommunizmin qarşısını almaq olsa da, Şərq bloku və Sovet İttifaqı dağıldıqdan sonra belə fəaliyyətini dayandırmadı. Ortaya çıxan yeni çağırışlara qarşı yeni məqsədlər yaradan NATO, Şərqə doğru genişlənir, üzvlərinin sayını artırır və digər qonşu bölgələrdə yerləşən dövlətlərlə də müxtəlif səviyyələrdə əməkdaşlıq proqramları həyata keçirir. 18 mart Azərbaycanın məşhur xanəndəsi Xan Şuşinskinin xatirə günüdür. 1901-ci ildə Qarabağın mərkəzi Şuşada anadan olan Xan, müstəsna istedadı, geniş diapazonlu gür və məlahətli səsi, yüksək ifaçılıq mədəniyyəti sayəsində hələ gənclik illərində şöhrət qazanmışdı. Azərbaycan muğamlarını zənginləşdirərək yeni şöbələr artırıb. Şuşanın dağları, məndən gen gəzmə, Ay Gözəl və başqa mahnıların müəllifi olan Xan Şuşinski həm də Azərbaycan Dövlət Filarmoniyasının solisti idi. Görkəmli xanəndə 1979-cu ilin bugünü 78 yaşında dünyasını dəyişib. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmak için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.